olacaktır. Daha değerli olanımız ise bizim sponsorumuzdur. Verişimizin sponsoru Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdir. Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdə uşaqlarınızın nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bu mərkəzdə bir çox yeniliklər var. Səlis Danışıq Logopedik və Psixoloji Mərkəz valideynlərin rahatlığını, uşaqların problemlərinin tam təmin olunmasına zəmanət verir. Əgər uşağınızda kəkələmə problemi varsa, birbaşa Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə müraciət edin. Ən son avadanlıqla uşağınızda bir aya 80% kəkələməyə son qoyulacaq. Əgər uşağınızda eşitmə problemi varsa, bu problemi də aradan qaldırmaq üçün Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdə xüsusi koxlear otaq istifadəyə verilib. Bu otaqda xüsusi səslənmə qurğularla təchiz olunub ki, bu da uşağın danışmasında böyük rol oynayır. Xəstə uşaqlar üçün günü uzadılmış qruplar təşkil edilir ki, burada uşaqlarla 1-2 saat deyil, gün ərzində iş aparılır. Və təbii ki, nə qədər çox müddət, uzun müddət uşaqlarla çalışılarsa, bir o qədər də nəticə daha gözəl olar və siz qısa zamanda daha gözəl nəticələr əldə etmiş olarsınız və bunu da müasir valideynlərin zaman məhdudiyyətini düşünərək günü uzadılmış qruplar təşkil olunmuşdur. Çünki Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərmanov rayonu Fətəlixan Xoski küçəsi 169A. Əlaqə nömrələrini ekranlardan görürsünüz. Səlis Danışıqın həmçinin Facebook və Instagram səhifəsindən də ətraflı məlumatlar əldə edə bilərsiniz. Düzdür, mən hər gün danışıram Səlis Danışıqda, amma yaxşı olar ki, biz elə məsələnin əsl həllini və məsələyə birbaşa baxışı bu mərkəzin rəhbərindən eşidək. Belə növbəti qonağımızdır. Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzi rəhbəri Xavər xanım Abdullayevadır. Xavər xanım, buyurun. Xoş gəlmişsiniz. Necəsiniz? Hər zaman ki, siz çox gözəlsiniz. Xavər xanım, Səlis Danışıq artıq 10 ildən çoxdur. Xalqın keyfiyyətli xidmətindədir və artıq Belə deyək ki, valideynlərin övladında bir nit qüsuru, kəkələmə dedikdə ilk ağla gələn mərkəzlərdəndir. Bəli. Bugün Səlis Danışıq Logopedik Mərkəzində kimlər nə problemlərlə müraciət edə bilər və siz bir bu mərkəzin rəhbəri olaraq hansı çağırışları etmək istəyirsiniz, hansı xidmətləri göstərirsiniz, bu haqda istəyərdə məlumat verəsiniz. Deyək ki, məsələn, bir valideynin övladının bir problemi var. Bu nit qüsuru ola bilər, kəkələmə ola bilər, koxlər implantdan sonra müraciət etmiş ola bilər. Daxil olduq Səlis Danışıqa. Sonra nə olur? Səlis Danışıq Logopedik və Psixoloji Mərkəz adından bəlli olduğu kimi nit və psixoloji problemli uşaqlarla məşğul olur. Bura 3 yaşından 60 yaşına qədər olan insanlar müraciət edə bilər. Nəinki uşaqlara aiddir, həm də böyüklərə. Afaziya xəstəliyinə müraciət edən, məsələn, insultdan sonra iflic xəstələr müraciət edə bilər, danışıq problemləri olduğu üçün. Böyük yaşlı insanlar var ki, hal-hazırda rı səsini deyə bilmirlər, hətta onlar utanmadan müraciət edə bilərlər. Adətən onlar özlərində bir kompleks yaşayırlar ki, mən rı səsini deyə bilmirəm və uşaq mərkəzinə müraciət edirəm və rı səsini uşaqlarla bərabər bir özlərində bir kompleks yaşayırlar uşaqlarla bərabər rehabilitasiya keçir. Xeyr, bizim mərkəzi 3 yaşından 60 yaşına qədər bütün insanlar müraciət edə bilər, əgər bu nit qüsurları onlarda varsa. Səlis Danışıq adından bəllidir. Yəni, insanlara səlis danışmağı öyrədir və burada kəkələyən uşaqlardır, psixoloji problem, autistik, Asperger, Rett sindromu, cürə-bəcürə psixoloji problemli olan uşaqlar, hətta psixoloji problemli ailə münaqişəsi yaradan, məsələn, ailə problemlərinin həlli üçün də belə bizim mərkəzə müraciət edirlər, psixologlardan öz tövsiyələrini alırlar və ondan sonra da gözəl bir rəvan bir həyata davam edirlər və biz bunların dəfələrlə şahidi olmuşuq. Ola bilsinlər, bir-birləri arasında anlaşa bilmirlər. Sadəcə ola psixologun xidmətindən sonra bir-birlərindən daha məsələnin həllini tapırlar. Və bizə kəkələyən uşaqlar müraciət edir. Mən bu günləri də ayın sonlarıdır. Artıq 30 dərslərini bitirmiş bir neçə şagirdlə görüşdüm. Artıq biz kəkələmə otağının qarşısına bir güşə yaratmışıq. Tam sağalmış uşaqların şəkillərini oradan asırıq. Motivasiya olsun. Bəli, motivasiya olsun. Valideynlər də inansınlar. İlkin addımlarda birinci dərsdən 15-ci dərsə, 14-cü dərsə qədər biraz şübhə ilə yanaşırlar. 15-ci dərsdən sonra artıq 15 dərsə bitmiş uşaqlarımız da olur.
tam olaraq sağlayan uşaqlarımız da olur. 30 dərsə tam olaraq sevinə-sevinə öz rayonunda yaşayırlarsa rayonlarına gedirlər. Uşaqlar çox pozitiv. Yəni bu ay mən onları test etdim. Bir neçə uşaqlarımız da sağalıb. Həminki Gülşədə o şəkilləri də yerləşdirmişik. Yəni kəkələmə haqqında yəni, mən həmişə dolğun olaraq danışıram. Çünki çox böyük kəkələmə elə bir problemdir ki, həlli tapılmayan bir problemdir. Amma biz həqiqətən də bunun həllini tapmışıq abiliton aparatı vasitəsilə. O abiliton aparatı Azərbaycanda... Nə iş görür bu abiliton aparatı? Abiliton aparatı periferik nitq aparatını tənzimləyir. Biz bildiyimizə görə kəkələmə ən əsası periferik nitq aparatının zədələnməsi nəticəsində yaranır. Yəni, burada baş beyində heç bir problem olmur, sadəcə olaraq tənəffüs orqanları düzgün şəkildə tənzimlənmir. Və biz bununla da bərabər həminki uşaqları nəfəs diafragmasını düzgün tənzimləyirik və uşaqlar rəvan danışmağa başlayırlar. Və bunun bir çox xeyirləri var. Hətta asma bronxit problemlərində bu aparatla yoluna qoymaq mümkün olur. Və digər bizim yəni sahələrimiz, defektoloqlarımız var həminki mərkəzdə və autist uşaqlar üçün xüsusi qruplar var. Sizə onu hər dəfə qeyd edir, sizə təşəkkür edirəm sizə. Bu valideynlərin həqiqətən də rahatçılığını təmin edir və autist uşaqlara 45 dəqiqə dərs yox, onlara 4-45 dəqiqə, 5-45 dəqiqə dərs lazımdır. Yəni saat 9-dan 1-ə qədər və yaxud da 2-yə qədər məşğul keçilməlidir, hər gün məşğələ və mən buradan valideynlərə də müraciət edirəm, həminki uşaqları nəzərə alaraq həftədə 3 dəfə dərslərə ki, gedirlər onlar paket şəklində yox, gündəlik ödənişlər edirlər və biz çox böyük güzəşlər etmişik, həminki autist, Asperger, Rett sindromu, əqli cəhətdən geri qalmış uşaqlara hər gün məşğələ. Aha, hər paket gün, şəklində bəli, paket şəklində. Qiyməti necədir? Qiyməti 3 dəfənin dərsin qiyməti. Aha, aydındır. Aha, yəni həftədə 3 dəfənin dərsin qiymətinə biz hər gün dərs keçirik. 6 gün, 6 gün. 6 gün dərs keçirik. Aha, və onları biz bunu etmişik həm onlar üçün, həm özümüz üçün. Özümüz üçün nə üçün etmişik? Onlarda o həm nəzarətdə o irəliləməni yəni izləmək üçün etmişik ki, bir ay ərzində o uşaqlar gün aşırı dərs keçdikdə heç bir o dərəcədə də yəni uğura nail olmurlar. Amma gündəlik şəkildə dərs keçdikcə bir ayın yekununda mən onları test etdikdə artıq böyük bir nəticəni görürəm ki, həqiqətən də biz nəsə eləmişik və o uşaqda... Məncə bu artıq elmi çalışma mövzusudur ki, gündəlik işləyəndə daha gözəl nəticə olur. Biz işə başlayan ildən, yəni 10 ildəki fəaliyyətimiz var. Düzdür, bunu qabarıq şəkildə son bu 4 ili, 5 ildir biz məlum yəni aktuallaşdırmışıq. Amma 10 illik fəaliyyətimiz var. 10 illik müddətimizdə də biz mütləq uşaqları hər bir aydan bir test keçirdirik. Onlarda olan irəliləməni izləyirik və bu valideynlərə daha çox motivasiya verir və uğra doğru addımlayırıq. Aydındır. Əziz tamaşaçılar, nəzərinizə çatdırım ki, qonağımız Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzi rəhbəri Xavər xanım Abdullayevadır ki, hər gün eşidirsiniz, mən tərəfimdən deyirəm ki, belə gözəl şərait yaradılıb. Çünki özüm olmuşam bu mərkəzdə, tanış olmuşam şəraitin. Doğrudan da həm uşaqları, həm də ən əsas valideynləri düşünmüşsünüz. Bu mənim çox xoşuma gəlir və ən özəl məqamlardan biri də Xavər xanım şəxsən müraciət edən hər kəsin özünüz təqib edirsiniz, öz nəzarətinizdədir. Mütləq, mən özüm loqoped defektoloqam. Yəni, ora mərkəzin direktoru olmaqla yanaşı, mən bir loqopedəm və onların, valideynlərin keçirdiyi hər bir stresə 10 ildir şahidiyəm. Yəni, onlar bildi, yəni, qıraqdan kimsə onları izləyirsə, o dərəcədə valideyn kimi həssas ola bilməz. Mən də onlarla bərabər, onlar necə bunu izləyirlərsə, mən də bir loqoped kimi, defektoloq kimi daim uşaqlarının uğurlarını attım və attım izləyirəm ki, onlara nəticəsini görək. Və bizim mərkəzdə də bunu özümüz götürdüyümüz mütəxəssislərdə mütləq seminarlarda iştirak edirlər, Türkiyada, Almaniyada, Rusiyada təkmilləşirlər, yeni-yeni metodikalar öyrənirlər. Siz özünüz, hər dəfə bizim mərkəzimizin psixoloqları, loqopedləri burada iştirak edir, özünüz görmüşsünüz. Çox gözəl, belə aydın, keçən dəfə hətta bizim tamaşaçılardan təşəkkür mesajları da gəldi ki, necə aydın bizim anlayacağımız dildə bizim problemimizi bizə izah elədəsində. Bu çox önəmli bir məqamdır. Bəli, bəli.
Yəni hər tərəfli biz yanaşırıq ki, hətta bizə tipik uşaqlar gəlir, hansı ki normal uşaqlardır. Sadəcə olaraq məktəb fobiyası var, məktəbə getmək istəmirlər, dərs oxumaq istəmirlər. Disqrafiya, disleksiya problemləri, yəni oxu yazı problemləri var. Bu valideynə elə gəlir ki, uşağı yəni vaxtında proqramı düzgün mənimsəməyib deyənə yaza bilmir və yaxud da düzgün mənimsəməyib deyənə oxuya bilmir. Xeyr, bu belə bir nitq qüsurlarıdır, problemdir. Disqrafiya, disleksiya bu normal uşaqlarda müşahidə olunmuş bir nitq qüsurudur. Yəni bunlarla da bunlar haqqında da bizə müraciət edə bilərlər və adından bəlli olduğu kimi səlis danışıq mərkəzi hər kəsə həm peşəkarları vəd etmir, təqdim edir sizə hər dəfə qeyd etdiyiniz kimi və bizim mərkəzlərimiz var Bərdədə, Füzulidə, Şəmkirdə, bəli, onlar orada müraciət eləyə bilərlər. Və orada da xüsusi bildiyim qədər ilə qruplar var, xüsusi otaqlar var. Yəni, eyni şəraitdə, sadəcə sizi düşünərək... Orada da peşəkar mütəxəssislərimiz var. Yəni, mən əgər hansı regionda mütəxəssis tapmadımsa, mən o regionda mərkəz açmıram. Ad olsun deyə açmırsınız. Yox, ad olsun deyərək açmıram. Harada yaxşı mütəxəssis təmin edə biliriksə, yaxşı mütəxəssislə orada mərkəz açmağa dəyər. Demək, Bərdə, Füzuli və Şəmkirdə. Səlis danışığın filialları var, orada yaşayan əhalidir. Ora müraciət edə bilər ki, səlis danışaq və birbaşa təqdim olunan mütəxəssislərin xidmətlərindən istifadə edək. Xəbər xanım, təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Çox sağ olun ki, xalqın keşiyindəsiniz. Sağ olun. Və qonağımız səlis danışıq, Logopedik və Psixoloji Mərkəzi rəhbəri Xəbər xanım Abdullayeva idi. Mən isə bir təşəkkürümü çatdırmaq istəyirəm. Medics MMG artıq verilişimiz başlayandan bəri verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərt məzəmələrin satışını həyata keçirən Medics MMG-yə dərin təşəkkürümüzü bildiririk və siz də keyfiyyətli bir xidmət göstərmək istəyirsinizsə, Medics MMG-yə müraciət edə bilərsiniz. Gəlin ilə geyimim üçün də təşəkkürümü bildirim, sonra keçid olaraq növbəti qonaqlarımıza. Geyimim üçün isə təbii ki, maraqlı xanımların zövqlü seçimi olan Metroparkın 3-cü mərtəbəsində və həmçinin Targovu 82, Nizami 82A ünvanında yerləşən Rina Schmenta mağazasına təşəkkürümü bildirəm. Çünki Rina Schmenta da keyfiyyət ünvanıdır, çünki Made in Italy-dir. Rina Schmenta Azərbaycan Instagram səhifəsindən də çeşidlərlə tanış ola bilərsiniz.